Hər vaxtınız xeyirli olsun əzizən vətənlər. İlham Şov Azərbaycanda davam edir. Belə bir sual yaranır. Bu vaxta kimi hansı məmur qanunlar çərçivəsində fəaliyyət göstərib, qanunları bu vaxta kimi pozmayıb? Demək olar ki, heç biri. Hamısı qanunsuz fəaliyyət göstərib, hamısı qanunları öz xeyirlərinə istifadə edib, milləti bu vaxta kimi talan ediblər. Korrupsiya bulaşıblar. Bunlar bir qanun çərçivəsində yaşayıblar. Xeyr, əgər bunlar qanun çərçivəsində yaşamaq istəyirdilərsə, qanunlara riayət eləmək istəyirdilərsə, niyə bu vaxta kimi Milli Məclisdə vergilər haqqında deklarasiya qəbul olunmayıb? Niyə görə? Çünki bilinərdi ki, bunların bu milyardları, milyonları hardandır? Hardan qazanıblar, bu qədər villalar tikdiriblər, bu qədər saraylar tikdiriblər? Xaricdə otellər alıblar. Bunlar hamısı bir qanunudur. Əlbəttə ki, yox. Bunlar hamısı qanunsuzdur. Bunlar hamısı quldur, alçaq adamlardır. İlham Əliyevin bunlardan məyər xəbəri yoxdur. Əlbəttə ki, var. İlham Əliyev sadəcə olaraq özü hələ bu piramidanın başında durur. İlham Əliyev özü də hələ bütün Azərbaycan xalqının iradəsini atıb ayaqlar altına qanunlarını tapdalaya-tapdalaya gedir. Neçə dəfə qanunsuz şəkildə bu adam özünü prezident elan edib, seçkiləri saxtalaşdırıb. İlham Əliyev məgər qanunu fəaliyyət göstərir Azərbaycanda? Xeyr. İndi bu pandemiya dövründə göyə Ramiz Mehdiyev nəvəsinə toy eləyib. Orada da bəzi siyah quşlar, onun yoldaşı, nə bilim, Abil Məhərəmov iştirak edib. Yaxşı, tutalım ki, 15 sutqa İlham Əliyevə, yəni vermişsiniz Ramizin kürəkəninə, qudasına, bəs yerdə qalanları niyə cəzalandırmırsınız? Bəlkə biz bilmirik, həmin bu 15 sutqa alanlar gedib Bagam adalarında, Bermud adalarında, nə bilim, orada, burada dincəlib 15 gündən sonra qayıdıb gələcəklər ki, 15 gün cəza çəkmə müəssisəsində olublar, buraxılıblar. Hər şey ola bilər, bu iqtidardan nədir söz gözləmək olar? Çünki bunların hələ fəaliyyəti görüntü şov üzərində qurulub. Yox, əgər İlham Əliyev Ramiz Mehdiyevlə düşünüşübsə və onu cəzalandırmaq istəyirsə, bu artıq başqa bir mövzudur. Ramiz Mehdiyevə nə olursa, yaxşı olur. Çünki Ramiz Mehdiyev İlham Əliyevin atasını, yəni Heydər Əliyevi 6 ay buzda saxlayıb İlham Əliyevi hakimiyyətə getirəndə bilmirdi ki, İlhamı yox, ilanı bəsləyir. Bəs atalar deyib, ilanın qarasına da lənət, ağına da lənət. Bilmirdi ki, İlham Əliyev keçdiz onu sancacaq. Deyilənlərə görə İlham Əliyev uşaq ikən balkonda oturub, oradan keçən vətəndaşların başına min bir oyunlar açırdır. Mən indi istəmirəm bunu açıqlayım, nə inirdi orada, amma indi də böyüyüb millətin başına oyun açır. Belə bir adamı hakimiyyətə getirən Ramiz Mehdiyevə belə olur, yaxşı olur. Hələ bundan 5 bətəri də olacaq bunlara. Çünki İlham Əliyev elə bir adamdır ki, ona etibar etmək ağılsızlıqdır. O heç vaxt dostluğuna sadiq qalmayıb, qalmayacaq. Və onu da yaxşı bilsinlər ki, bu bizim məmurlar, hamının cəzası olacaq. Çünki heç bir qanunsuzluq cəzasız qalmır. Hamının vaxtı var. Haqq, ədalət deyilən bir şey var Azərbaycanda və o olacaq. O ki, qaldı bu pandemiya, əzizən vətənlər. Dünya Səhiyyə Təşkilatı deyir ki, bu pandemiya hələ 2-3 il davam edə bilər. Azərbaycanda da yəqin ki, bu avtoritar rejim bunu bir 5 il uzadacaq ki, cəmaata zülüm eləsin. Çünki bu, bunun hirqətindədir. Bu alçaq rejim hər şeyə qadirdir ki, tək bu milləti əssin, bu milləti alçaltsın, tək hakimiyyətdə qalsın. Neysə, pisimiz olmayaq, hər şey gözəl olacaq. Diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Sağ olun.